Mənim səndən uzaqlarda yaman da halım. Necəsən? Özgəsinə qismət olan cahi cəlalım. Necəsən? Yalana döndü gerçəyim. Ay gözəlim, ay göyçəyim. Çəmənim, çölüm, çiçəyim. Pətəyim, balım, necəsən? Daşam yol üstə bitən, nə sirdi anlamaz getən, gözü könlü dildir ötən, dilləri lağım, necəsən? Dərzibam, ləlim, gövhərim, yağut yəmən, simuzərim, barmaqları bəxtələrim, başı bəlağım, necəsən? Üzün dönməz mənə sağlı. Yarı öz ömründən yarı, İbrahimin istəkarı. Necəsən, sağlı, necəsən?